Harda keçirdəsiz yeni ilinizi? Mən Avstraliyada ya da Ukraynaya gedəcəm. Jennifer məni çağırıb, padruqam daha bilirsiniz, Lopez. Deyir, gəlib Beyoncé mən, gedək keçirdək. Mən də deyirəm, ay qız, nə bilim, oradan da gedərik Selena Gomez-gilə. Baxacam da, əslində incimişəm onlardan, keçəlmənsiz keçirmişlər. Nə bilim, görüm də. O gün qızın silikonları partladı, heç sən gelib demədim, nə var, nə yox. O da inciyib. Mən də dedim, ay bacı, cəmaat bir xəstəlikdən, qızdırmadan yatar, sənin silikonun partlayıb, mən neyniyim? O da incidi. İncidi, hə. Jennifer'in də aylarımı işləmir. O şillə zad vuranda o da işləmir, çölə bayıra çıxa bilmir. Deyir, oturarıq evdə. Deyirəm, evdə oturacaqsa, mən oturmuşam da evimdə. Külək gəlir, daş başına. Bu bilmir, Jennifer mənim sinif yoldaşım olub. Gicdə az bu. Külək niyə? Jennifer kim olub ki? Sibil Yeşinin yanında oturan dilənçi. Tanımırsan Jennifer'i? Cəmlə idi o vaxtadır. Getdi başqa ölkəyə, adını dəyişdi Jennifer, yığdırdı elədi, oldu xarici. Əvvəl Maçdağada qalırdı, bana tanıdı, düz deyirsən. Maçdağada qalırdı əvvəl, mən də tanıyıram. Bəs deyirəm də sinif yoldaşım olub.